Evdə diş ağrısını necə kəsmək olar? Diş ağrısını kəsmək üçün bir sıra dərmanlar var. Ancaq həkimə gedənə kimi ağrını azaltmaq üçün təbii üsullar da mövcuddur. Gecənin yarısı diş ağrısı ilə üzləşmisinizsə, bu üsullar sizin köməyinizə gələ bilər. Diş ağrısını ən qısa zamanda aradan qaldıran təbii üsulları sizə təqdim edirik. Yükəli su və duzla edilən qarqara ağrını azaltmağa kömək edir. Sirkəli su ilə duz dişi bakteriyalardan təmizləyir. Diş ətinin infeksiyasının qarşısını alır. Növbəti üsul dişə mixək yağı çəkməkdə təsirli bir üsul kimi qiymətləndirilir. Quru mixəyi də çeynəmək eyni effekti verir. Mixəkdəki olan maddə bakteriyaları öldürdüyü üçün diş məcullarının tərkibində də istifadə edirlər. Gecə diş ağrısı ilə üzləşmisinizsə, iki yastıqda yatmağınız məsləhətlidir. Başınız hündürdə olması diş ağrısını azaldacaq. Dişinizi fırçalayaraq diş ağrısından da xilas ola bilərsiniz. Bu zaman ağza təravət verən diş məcunundan istifadə edin. Diş ipi ilə dişləri təmizləmək də diş ağrısını azalda bilər. Bundan başqa, diş olduqca həssas olduğu üçün biberlə qarışdırılmış duz sizə kömək edə bilər. Biber və duzun tərkibindəki maddələr antibakterial, iltihab əleyhinə və ağrı kəsici xüsusiyyətlərə malikdir. Sizi rahatlaşdırmaq üçün bir neçə damcı suya bərabər miqdarda biber və adi duzu qarışdırırsınız. Bu pastanı birbaşa təsirlənmiş dişin üzərinə çəkirsiniz və bir neçə dəqiqə oturmasına icazə verirsiniz. Sarımsaq, diş ağrısında böyük bir rahatlanma hiss etməyinizə kömək edə bilər. Sarımsağın bir çox müalicəvi xüsusiyyəti var və bu vəziyyətdə təbii bir antibiotik kimi istifadə edə bilərsiniz. Çünki ağrıları azaltmaq üçün çox təsirli bir vasitədir. Bir diş sarımsağı əzərək birbaşa dişinizin ağrıyan yerinə bastıra bilərsiniz. Soğan. Soğan da diş ağrısını müalicə etmək üçün böyük xüsusiyyətlərə malikdir. Tam olaraq ağrıları idarə edən və onları aradan qaldıran antiseptik və antibakterial xüsusiyyətlərə malikdir. İnfeksiyaya səbəb olan mikrobları öldürməyə qadirdir və beləliklə də ağrı azalacaq. Soğanı birbaşa sarımsaqla çeynəyə bilərsiniz. Ancaq dadına dözə bilmirsinizsə, ən yaxşı seçim bir soğan parçasını birbaşa təsirlənmiş dişin üzərinə 5 dəqiqə qoymalısınız. Bunu bir neçə dəfə təkrar edə bilərsiniz. Diş ağrısının necə azaldığını görəcəksiniz. Nanə yarpaqları, təzə nanə yarpaqlarını çeynəmək də ağrıları azaltmağa kömək edə bilər. Yalnız nanə yarpaqlarını dişin çox ağrıdığı yerdə çeynəməyə çalışmalısan ki, daha az ağrasın. Rahatlıq hiss etməklə yanaşı gözəl nəfəs də alacaqsınız.